Salam dostlar, bu gün nədir? Derbinin bitdi. 1-ci gündə təzə dəribi gəldi. Derbinin hədiyələrini açırıq. Bir də dün kamyon etkinliyində almaz vardı. Kamyon etkinliyi ilə gələn almazı açacağıq. Bir də günlük etkinliklərə baxacağıq. Bu gün etkinlik də ki, çarqıfələ keçinliyidi. Hər şeydə kart verir. Bir dəfə bəxtimizi fırlayaq. Görək nəyə düşür. Əla görək, nə düşürlər, nə düşürlər, nə düşürlər, düşürsün. Kart düşdü. Nə qədər yaxşı. Haşin birinci növbədə girək dərbimizə, hədiyələri götürək. Biz bu dərbidə ikinci olduq. Biraz birinci yerdə gedənlər bizdən qat-qat üstün oldu, gəldilər, keçdilər. Bunlar da gənimet, alalım hədiyələrimizi indi ürək bizə nə verir? taslaq, taslaq, izən. Deməli quraya bilərik, dostlar, amma ehtiyac dörd. Niyə ehtiyac dördünü deyəcəm. Burdan götürək işarət çubuğunu. Puzzle ver verəm. Civata götürək. Taslaq verib. Bir puzzle, bir taslaq, iki puzzle, bir izən kağızı, taslaq. Buradan da pantımızı alaq. Deməli 2 taslaq verib, dostlar. 2 dənə də puzzle verib. 1 dənə, də dənə izin kağızı. Əgər biz 0 rəhsək 5 kristal verib. 1 dənə izin kağızından öfrə furəcəyir. Çünki hər dəfə gələnlərdən odur ki, yəni 2 taslaq gəlir, 2 dənə puzzle gəlir, 2 dənə izin kağızı gəlməlidir. Yəni bizdə üzr 2 dənə taslaqımız gəlib. Çoxdanə puzlumuz var. Bir dənə izim kağızımız yoxdur. Onu da almasaq dəlar elə keçdi. Elə bunnarı toparlasaq elə yaxşıdır. Buna götürək. Cəsına düzdür bunlar olsa bastı. Fonlamadı. Həm də dəribimizə görək, nə dəribisidir bu səbərcə dərib. Nə dəribis olacaq bizim üçün? Sonrakı dərim başlamaq çəindir görək dəribimizdə. Bu dəribi bir gizəmli dəribidir. Normal bir dəribidən fərqli olaraq. Bu dəribimizdəki zəmni dəribə olacaq. Gizəmli dəribidən desəniz zəhləmin gəlir, xoşum gəlməyib. Gizəmli dəribində sizə çəkəcəm hər bir şeyin nə tələb oluğunu başa çatacağam. İnşallah sabahlarım dəribi də başa çatacağam sizə onun gizəmli dəribini. İndi də gələ şəhdə görək bu günlərim bu həftənin ümumiyyətcə gələ şeyləri nələr olacaq? Bu həftə kamyon var, MBP olarmı əsas odur. Yürək, bu həftə etkinlikdə nələr var? Bu həftənin pazartəsi çarx fəlä və etkinliyi var. 4 hədiyyə çək verir. Çarşə günü təxtinlikli var. Ekstra rəsgə hədiyyə çək xərir, qəşəng, baba qəşəngdir. Kamyon sponsor etkinliyi ekstra rast gələ hədiyyə çəkləridir. Bu da çəklər. Çəklər də bilirsiniz də nədir? Kartlar, rənglər olur. Bu kartlar da bax dostlar. Çəklərimiz də bunlardır. Mor bir çək, nə bilim bu, yaşıl çək. Bu çəklərdir. Gəmi də verəcək, kamyon da verəcək. Bunlar düşünmürsünüz ki, lazımsızdır. Çox şey lazım olur. Bax məsəl üçün bunlar çəklər dekor yığmağınızda kömək olur bu çeyindən gələn nə təyin belə verilən bu hədiyyələrdə və burada bu hədiyyə var. Bu səhər dəfə verilir. Dilbirdən verilir ya çeyindən Qərkin məhəlləsində elə olur götürürük. Həmin o çeyi yüksəltməyə bizə çox lazım olur. Qoy görüm çıxartmışam yoxsa mı, yoxsa burdadamı? Onu yüksəltməyə ən çox o kartlar bizə lazım olacaq göstərəcəyəm sizə, aha. Bax dostlar, budur. Bunu yüksəltmək üçün bizə deyir. Məsələn, bunlardan hansını seçə? Məsələn, götürək qırmızı. Geri. Qırmızı deyir. Bax görürsüz, bunu yüksəltməkdən ötrüb. 100 yaşlı kart, 15 qızıl kart lazımdır. Ümumiyyətlə verirəm 11 yaşlı kartım çatır. Demək, bundan ötrüb. Bizə ən çox ən çox o gəmietkinliyində o kartları yığmaq bizə çox. Hələ bunu ikinci səfər üçün səfər yüksəldəndə də Bu şeylər bizə çox lazım olacaq, dəhşət dərəcədə. Kartlar. Ondan ötürü çalışın kamyonda, gəmdə, elə gələndə yolun üün getsin. Kamyonda da ekstra var. Perşembe bazar günü isə özəl dünya çapında balıqçılıq fəaliyyəti var. Hə, dünya çapında ödül bənzəsiz bir dekorasiya olacaq. Hə, bu səfər bu keçən həftədə kamyon fəaliyyəti idi. Kamyonda 10 kristal gəldi. İndi onu da açıq. İndi amma deyir ki, dekor olacaq. Dünya çapında bir dekor olacaq. Bu həftəki yaxşıdır. Üç şeylərini görək, keşək şey verib. Bu səfər üçün açaq görək. Bizə Grek nə yolluyub? Grek bizə 10 almazımızı yolladı. Bir də dostlar, əgər fikir verəmisiniz, ya verməmisiniz, şeydə oyunda dəhşət dərəcədə əvvəllər hansısa bir məhliyəm gedəndə və ya hut hansısa bir yerdə gedəndə bir şey verirdi bizə sandıqlardan dekorlar verirdi, sandıqlardan bizə almaz çıxırdı sandıqlardan. Kartlar çıxırdı, amma indi elə də çıxmır. E, o qədər oyunu çətinləşdiriblər ki, almaz ataq çətinləşir. Uje vadidən almaz götürmədiyin sürəcə çətinləşirsən. Almaz da olmadı o sürəcə, derbilərdə zətfə çox çətinliyi çəkirsən. Çünki derbidə ən çox ekstraonyanda 100% birinci növbədə onu almazın gedir extra oynamadığın sürəcədə də ondan sonra vaidedəki nəsə bir geri qaldığın zaman verirsən, tezləşdirməkdən ötürüb. düşəndə və yaxçı kristala, üç kristala, bir kristala düşdüyün zaman tezləşdirməkdən ötürüb verirsən, şey, tez görəvlər açırsan ki, tez görəvlər götürəsən, gəlif keçəsən. Ondan ötürü çox çətini çəkirik, dəhşət dərəcədə. Nəsə buna bir əlaca olmalıdı, o da görək də indi özləri nəsə bir əlaç edənlər yəqin ki, çək pomidor əkək. Bura nə əkək? Qovtəvecəş. Çatdan bir digər mövsüm işlərimizdə görəcəyik. Görək bu üzdə nə var? Sarımsaq əkək. Əkək. Bu isə də fırığıaq, bu üzdə də ət yaşdırır hər şeydən bulduğu. Burda da hər şeydən boldu. Burdan da, burdandan da. Nə birədən bura bir dənə balqavaq əkək. Balqavaq dükanında bal, bal olur deyənə çox vaxt etmir. Çətin örünklər olanda belə çətin yerlərdən əkirəm. Yoxsa belə şeylərdən ötürü yox. Asan şeylərdən, məsələn, pamuq mənə çox lazım olur. Kumaşçıdad ən çox düzəldilən şeylərdən biridir. Yəni ən çox lazım olan şeylər onlardır əcə, şeydir, bax çıxmamız atdıq. Bizə çox dəhşət lazım olacaq. Kumaş. Heç nə bu, bu qədər dostlar, sizə dervimizin hədiyələrini yığdıq. Çaq və ha, bir də meqi. Təzə gəlib. Görək nələr gətirib evimizin dekorunu dəyişməkdə nədir bizə düşən nə var. Bu yaxşılamadım. Sarı, belə Ama böyle düzdür mü? Dostlar. Bilmem aslında sarı çok oynadı. Bilmem ki ben yok hoş demedim. Kanyona Bu ne? Yok. Yok. Yok hoş demedim. Zaten varım da varım da. Yok neyse Megan'in gelen hediyelerini hoş Mənim opiniyamda bunu da qaldım. Bunu istəsək belə də edə bilərik. Yaxşıdır, amma ayna demə olursa, belə hamı olsa belə olsa ayna çoxdur, amma belə yaxşıdır. Bir Yax, əşi imizə qalanda belə imizlə öyrkən video yaxşıdır. Pisdir, bu günlərim. Cinək bir dənə də tez görək. Qalmış varsa qalmış, biraz da yönalaq. Yox. Üçün. Demək, çox beləyimizdə qurduq. Vadə də ki, yenə 2 həftədən sonra gələcək. Uzaqbaşiya 3 gəl, həftə. Əsas bu oyunun marağı bir deyribidir, bir də vədədidir. Vadə olmadığı sürcə də ermə olmadığı sürcə elə də oyunun marağı yoxdur. Deməli kəsəndən sonraki derbyimizdə izümlü deyə bilərik, görəyəndən olacaq. Onda da inşallah oynadıqca da izümlü derby bahası ilə məlumat verəsəm ətraflı. Bir də ki, hədiyyələrin də əgər alanda onda da məlumat verəcəm. Gizəmli derbi bir az marağı ondadır ki, kartda biraz da belə gizli görəvlər zətdə gəlir. Bilmirsən, adam marağında olur. Amma gizəmli derbi də onu deyim ki, ən çox kristalı gedən derbilərdən biri də ki, gizəmli derbidir. Onu da deyim. Yəni istərsən, istəməzs özündən aslı olmayaraq da desən ki, verməyəcəm. Yenə də ki, gizəmli derbi də almaz xərcləyirsən, onun aidiyyəti yoxdur. Nəsə büdcətinliyin dostum, nə olursa da yenə də hər itimaddan bir almaz xaç deyirsən. Hədisən xaçlamaq istəmirəm, yenə də xaç deyirsən. Bunun vaxtı deyil bir də əsas cəhmə gəlməsini 4 dənə cəmi yollamaq. Hər dəfə kristaldan kristalına nə səlon çətini çəkir. Bir sözlə inşallah də bir də səhərlərim çəkəcəm onu ətraflı məlumat verəcəm.